Değil mi arkadaşlar? Bu iki cacı komplekse dediler. Şalak, kompleks ədəd anlayışı birinci xəyali vahidin meydana çıxması ilə başlayır. Xəyali vahid nədir? Bax, biz kvadrat tənlikləri həll edəndə, tutaq ki, x kvadratı bərabərdir mənfi bir tənliyi alırdıq və dedik ki, bunun həlli nədir? Yoxdur. Amma həqiqət ədədlər çoxluğunda bu yoxdur. Yəni, elə bir həqiqət ədəd yoxdur ki, onun kvadratı mənfiyə bərabər olsun, mənfi 1-ə bərabər olsun. Və bunun üçün nəyini edirlər? X kvadratı bərabərdir, x bərabərdir burdan nəyə? Kök altında mənfi 1-ə. Aydındır. Bax, bunu bir dənə i ilə əvəz edirlər. Kök altında mənfi 1-ə. Deyirlər buna bir dənə i. Aydındır. Və bunu adlandırırlar nə? Xəyali vahid. Sadəcə qəbul etməli. Başa düşünəcək, bu cür qəbul edədik. İndi bunun hər iki tərəfini kvadrata yüksəlsək, i-nin kvadratı nəyə bərabər olacaq? 1-ə. Mənfi 1-ə. Düzdür. Yaxşı uşaqlar, i-nin kubu nəyə bərabərdir burada? Mənfi i-yə. I vurulsun, i-nin kvadratı kimi yazsaq, bu olacaq mənfi i. Düzdür. O zaman i-nin üstündə 4 nəyə bərabər olacaq? I-nin kvadratının kvadratı kimi yazsaq, olacaq i-nin üstündə nə? Belə deyək də, mənfi 1-in kvadratı. O da bərabərdir 1. Düzdür. Uşaqlar, diqqətlə baxsaq, müəyyən bir qanuna uyğunluq görərik burada. İ üstü 1, İ üstü 2, İ üstü 3, İ üstü 4. İ üstü 5-i necə yazmaq olar? İ üstü 4 vurulsun, İ şəklində yazaram. Bu da nə eləyəcək yenə? İ. Bu qayda ilə davam eləyəcək digərlərinin hamısı. Elədirmi? İndi məsələn, belə bir misal verirəm sizə. Deyirəm ki, deyək ki, İ-nin üstündə 98, üstə gəlinsin, i-nin üstündə 147, üstə gəlinsin, i-nin üstündə 2001, aydındır mı necə? Üstə gəlinsin, tax ki, i-nin üstündə 2004. i-4-ə belə. Tamam mı? İndi deyirəm ki, bu verilmiş cəmi sadələşdirin. Bunun üçün nəyini yətik? Aha. İndi 98-i böləcəm 4-ə. 98-i 4-ə böləndə qalıq neçə eləyir? Qalır mı qalıq? Qalır. Qalır 2-li. Elə deyil? Onda bunu yazacam i-nin kvadratı şəklində. Yəni, tam hissənə atacam, qalıq saxlayacam. Üstə gəlinsin. 147-li 4-ə böləndə qalıq neçə eləyir? 3. Yazacam bunu i-nin kubu şəklində. 2001-i 4-ə böləndə qalıq neçə eləyir? Çünki 4 dənədən biri təkrarlandı axı. Başa düşdü necə? Sonra i üstündə 1. Yəni i. Üstə gəlinsin. 2004-ü böləndə neçəyə? 4-ə qalıq neçə elədi? 0. Düzdür, qalıq qalmadı. Yəni bunu yazaram necə? İ üstündə 0 şəklində. Elədi? Bu da bərabərdir nəyə? İ kvadratı nədir? Mənfi 1. İ-nin kubu neçədir? Mənfi 2. İ özüdür? 1. Üstə gəlinsin. İ. Üstə gəlinsin nədir? 1. Bu da nəyə bərabər olur? 0-a. Başa düşdükmü qaydasını? Yəni, i-nin üstündə neçə verirsə versin, biz nə eləməliyik? Bu şəkildə yazmalıyıq. Ya da başqa cür yazıram, bax məsəl üçün. 1 bölünsün, i üstündə 7. Deyirəm ki, bu ifadənin qiymətini tap. Bu birinci misal olsun, bu ikinci misal. İndi bunu necə hesablayarıq? Bunu i üstündə 8-ə vurarım. Başa düşürükmü? İ üstündə 8 1 eləmir. İ üstündə 4 1-dir, i üstündə 8 də 1-dir, elə deyil. Yəni, bunu 1-ə vursaq, heç nə dəyişmir ki? Yox. O zaman bunu i üstündə 8-dən inirəm. Vururam. Bu da i üstündə neçədir? 7. İxtisar aparsaq nə qalacaq? İ-nin özü qalacaq. Başa düşdü necə? Yoxdur ki, burada da problem. İndi bu oldu bizdə bu cür sadələşdirilməli misallar. Amma işimiz hələ bundan bitmir. Biz xəyali vahidi sadəcə qəbul eləmişik. Bilirik ki, i kvadratı nədir? Mənfi 1-dir. Elədir. İndi kompleks ədəd anlayışına gələcək. Baxın, kompleks ədəd nədir? Z bərabərdir A plus B İ şəklindəki ədədə deyirlər nə? Kompleks ədəd. Aydındır. Burada A-ya deyirlər R, Z, yəni real hissəsi, həqiqi hissəsi. Bu bərabərdir A-ya. Bir də İm Z-lə adlandırırlar nəyi?
İngilizceden götürülüb orada. Xəyali nə deməkdir? İmaginary. Imaginary, hə? Imaginary. Aha, bəli. Xəyali. Xəyali, bəli. Bu da bir. Yəni buna həqiqi hissəd deyirik, buna da nə deyirik? Xəyali isə deyirik. Aydındır? Məsəl üçün misal verəcək sizdən, yazacaq imzə tutaq. Sadəcə nəyini istəyir sizdən? Həqiqi hissəni istəyir. Başa düşdünüz necə? Ya da xəyali hissəni istəyir. Rezeti izledi isteyen de neyi istiyor? Hegi seni istiyor. Başa düştün necə? Ya da böyle misal verir de, deyəcək ki, tap ki, rezeti 5'e beraber ise A'nı tap. Ya yani A'mız ne deyil? Elə 5. Başa düştün necə? İndi bu kompleks, bu kompleks ədədin bu şəkildə yazılışına deyirlər kompleks ədədin cəbri forması. Aydındır. Bir de onun trigonometrik forması olacaq, onu sonradan izah edəcəm. Trigonometrik forması nə deməkdir? Bura qədər hamıya aydındır. İndi uşaqlar, kompleks ədədlər belə deyək də, müstəvisində, meydanında təyin olunur. Müstəvi olaraq necə təyin edirik? Baxın. Buna iyi qırıq. Buna deyirlər xəyali o. Xəyali o. Buna da deyirik nə? Həqiqi ox. Aydındır. X-imiz, bu da Y-imiz. Aydın mı? İndi biz bu A plus B-i Z bərabərdir. A plus B-i şəkilində kompleks ədədi qeyd edəndə əslində nə etmiş oluruq? Bu koordinat başlanğıcı koordinat başlanğıcında olan və koordinatları A ilə B olan bir dənə vektor təyin eləmiş oluruq. Başa düşdük. Aydın mı bu? Yəni, bu radius vektor bizim olur nəyimiz? Kompleks ədədimiz, yəni Z ədədimiz. Başa düşdük. Uşaqlar, kompleks ədədlər üzərində toplama, çıxma, vurma, bölmə, bunların hər biri təyin olunur. Sadəcə əməllər hansı formada aparılır? Çoxədlinin çoxədliyə vurulması formasında. Yəni, məsələn, tutaq ki, bax, İki dənə kompleks ədəd verirəm. Mənim orada y qovuncusuna p olursa. Hə? Y qovuncusuna step olur. Hə? Y qovuncu üzərindəki koordinatı B-dir, x qovuncu üzərindəki koordinatı A-dır. Başa düşdük necə? İndi uşaqlar, kompleks ədədlər üzərində əməllərə baxaq. Hesab əməlləri. Hansı əməllərimiz var? Birinci, toplama. Tutaq ki, Z1 ədədi bərabərdir A1 üstə gəlsin, B1, İ. Z2 ədədi bərabər olsun nəyə? A2 plus B2 i. Problem yoxdur ki, belə adlandıranda. İndi uşaqlar, bax, bunların toplanması nə olacaq? Z1 üstə gəlsin, Z2 bərabərdir. Həqiqi hissə, həqiqi hissə ilə toplanır, xəyali hissə, xəyali hissə ilə nə olur? Toplanır. Yazıram, A1 üstə gəlsin, A2 üstə gəlsin. B1 üstə gəlinsin, B2, İ. Başa düşdüyü necə? Bir növ biz nəyə oxşuyur? Çoxədlinin toplanmasına. İki dən çoxədlinin toplayanda nə edirik? X olanları bir topluyuruq, X kvadrat olanları bir topluyuruq, eləyirik. Burada da oxşar qayda da, sadəcə burada həqiqi hissə var, bir də xəyali hissə var. Başa düşdüyü bunu. İndi, ikinci əməl nə olacaq? Çıxma. Z1 çıxılsın, Z2. Həqiqi hissədən həqiqi hissəni çıxıram, xəyali hissədən xəyali hissəni çıxıram. Aydındır. Olacaq nə? A1 çıxılsın A2 üstə gəlinsin B1 çıxılsın B2 İ. Aydındır mı? Sonra gəlirəm üçüncü. Kompleks ədədlərin nəyi? Vurulması. Kompleks ədədləri vurmaq üçün nə edirəm? Z1-i Z2-yə vururam. A1 plus B1 İ üstə gəlinsin daha doğrusu vurulsun A2 üstə gəlinsin, B2, İ. Çoxədlini çoxədliyə vuranda necə vururdu? Birincini birinciyə, ikincini ikinciyə belirləmirdik. Gəlin yazaq hocam, bərabərdir. Bu nə olacaq? A1 vurulsun, A2 üstə gəlinsin, A2 vurulsun, B1, İ. Üstə gəlinsin, nə olacaq burada? İndi keçirəm buna da. Buna vururam. A1, B2, İ. Üstə gəlinsin, nə olacaq? B1, B2, İ-nin nəyi? Kvadratı. Bu da bərabərdir.
İ-nən olanları bir götürəcəm. Bu i kvadratı mənfi 1 elədiyinə görə bu nəyə çevrilir? Çıxmaya. Elə deyil. Onda belə olacaq mı bu? A1, A2 çıxılsın. B1, B2. Elədir. Üstə gəlinsin. Bu üstü necə olacaq? A1, B2 üstə gəlinsin. A2, B1. Ümumi vururam nəyə? İyə. Bu oldu nə bizdə? İki kompleks ədədin hasili. Uşaqlar, mən S-yə keçməmişdən əvvəl bölməyə keçməmişdən əvvəl qoşma kompleks ədəd anlayışını vermək lazımdır. Çünki biz orada qoşmasına vuracaq da bölmə olanda. Tamam? İndi qoşma kompleks ədəd nə deyilir? Nəyə deyilir? Yazaq buradan qoşma kompleks ədəd. Qoşma kompleks ədəd elə ədədə deyirlər ki, tutaq ki, Z ədədi A plus B i şəklindədirsə, Z üstündə xətt bərabərdir A çıxılsın B i-yə. Aydındır. Yəni, qoşması sadəcə i-nin qabağındakı ədəd nə olur? İşarəsini dəyişir və salar. Bu olur bizdə kompleks ədədin nəyi? Qoşması. Aydındır. İndi uşaqlar, qoşma ədədi bildikdən sonra qoşma ədədi bildikdən sonra nəyi bilməliyik? 4-cüyə gəlib çıxa bilərəm da. Nə idi o? Bölməsi. İndi bax, Z1 bölünsün, Z2 bərabərdir. A, A1 plus B1 i, A2 plus B2 i. Məxrəcin qoşmasına vurub, nə edəcəyik? Məxrəci i-dən azad edəcəyik. Başa düşdünüz necə? Olacaq nə? A2 plus B2 i, A2 minus B2 i. Sürətdə də olacaq nə? A1 plus B1 i vurulsun A2 minus B2 i. Bunun bundan sonrası hissəsini birini də yazacam, da qalanını yazmayacam. Çünki ədədlər olanda sadələşdirib ədəd kimi yazırıq da onsuz da. Bax, bunu ədədlərlə nümunə kimi göstərməyə ehtiyac varmısa, yoxsa tam aydındır nə deyim? Hə? Kimə aydın deyil? Mən cavabıya aydın. İndi gəlin, bax, məxrəc necə olacaq? Olacaq A2-nin kvadratı üstə gəlsin, B2-nin kvadratı. Sürətdə də bu ikisinin nəyi? Hasili. İndi deyəcəm, niyə çıxılsın olmadı. B1-i, A2-minus B2-i. Burada, normalda bu müxtəsər bulma üsuludur bizdə. A2-nin kvadratı çıxaq, B2-i-nin nəyi olmalıydı? Kvadratı. İ-nin kvadratı mənfi 1 olduğuna görə, mənfi ilə mənfi nəyə çevrilir? Müsbətə çevrilir və bizdə düstur bu şəkildə düşür. İndi bunu da yuxarısını vuracaq. Ali 2 dənə kompleks ədədin vurulması qaydası ilə. Aydındır. Sonra da sadələşdirəcəyik. Həqiqi hissəni ayrı yazacaq, xəyali hissəni də ayrıca yazacaq. Olacaq kompleks ədədin cəbri şəkli. Sizə belə misal verəcək, deyəcək ki, cəbri şəkildə göstərməyəm. Tam başa düşdük. İndi, uşaqlar, hələ ki, həndəsi formaya girmirəm, bir az da şeylərə baxaq. Bax, kompleks ədədlərdə növbəti anlayış kompleks ədədin modulu və argument anlayışlarıdır. Aydındır mı? Kompleks ədədin modulu Z, modul və argument. Argument. İndi kompleks ədədin modulu və argumenti nə deməkdir? Biz ona baxaq. Z bərabərdir A plus B i şəklində bir dənə ədəddirsə, bu ədədin modulu nəyə deyilər? Kök altında A kvadrat, sizə gəlinsin B kvadratına. Niyə buna modul deyirlər? Uşaqlar, bax, biz dedik ki, kompleks ədədlər necə göstərilir? Vektor şəklində göstərilir. Elə deyil. Bax, bu vektoru çəkirəm. Burası nədir? A, burası nədir? B. Uşaqlar, bu bizdə düzbucaqlı üçbucaqdır mı? Burada buranın uzunluğu B-dir, buranın uzunluğu da nədir? A. Elədir. Kompleks ədədin modulu onun nə idi? Uzunluğu. Başa düşdüyü nə deyirəmsə? Yəni, hər bir kompleks ədədin uzunluğu əslində bir vektorun nə idi? Uzunluğudur. Yəni, modul uzunluq demək. Başa düşdüyü. Ümumiyyətlə, biz bilirdik də ki, modul nə idi əslində? Məsafə idi, uzunluq idi. Burada da həmin şeydir. Modul nə olur? Bu. Buradan alınır da, tutaq ki, bu Z-dirsək, Z modulda Z, yəni bu, bərabər olacaq nəyə? Kökün altında A-nın kvadratı üstə gəlsin, B-nin
Kvadratı. Başa düşüldü bu. İndi uşaqlar, burada başqa bir nüans da ortalığa çıxır. Bu bucağı tapmaq istəsəm. Alfa bucağı. Məndə nə məlumdur? Məlum olan A-dır, bir dənədir. B-dir. Başqa heç nəyi bilmirəm. Elə deyil. Onda mən buradan alfa bucağını tangensə görə tapa bilərəmmi? Tangens alfa nəyə bərabər olacaq? Burada. B bölünsün A-dır mı? Bunu bəzən sinusdan kosinusdan da yazırlar. Ay, tamam mı? Yəni, məsəl üçün, sinus alfa nəyə bərabərdir? B bölünsün zetə. Sinus, kosinus alfa nəyə bərabərdir? A bölünsün zetə. Sonra sinusu kosinusa bölüb tapırlar. Amma o uzun yoldur biraz. Mən də daha qısa yoldan argumenti tapacağım. Bu bizdə nə oldu? B bölünsün A, tangens alfa. Ona tangens nəyə bərabər olacaq buradan? Alfa nəyə bərabərdir buradan? A tangens B bölünsün A. Düzdür. Bax, bu alfa bucağına deyirlər trigonometrinin kompleks ədədin nəyi? Argumenti. Amma argument bu qədər rahatlıqla tapılmır. Tamam mı? Niyə tapa bilmirik? Çünki biz trigonometriyanı keçəndə də dedik ki, əgər biz buradakı bucağa baxsaydıq, yəni bir kompleks ədəd bu şəkildə olsaydı, tutaq ki, A-sı mənfi olsaydı, mənfi A olsaydı, B-si müsbət qalır, amma A-sı nədir? Mənfidir. O halda bizim bu bucağımız, tangensimiz nəyə çevrilməli idi? Mənfiyə. Amma artıq tangensi heç vaxt mənfi ola bilmirdi, düzdür. Nə tək idi, nə cüt idi o funksiya, düzdür mü? Onda neynəmək lazım idi? Ümumi bucaq neçədir? 180, yəni pi. Onda bu bucaq nədir? Pi çıx, alfa deyil. Onda mən buradakının arkını tapanda, bucağını tapanda neynəməliyəm? Pi-dən arktangens B bölünsün A-nı çıxmalıyam. Hə? Bu mənasıdır. Məsəl üçün, indi buradakı bucaq üçün yazsam onu. Onda neynəməliyəm? Pi-nin üstünə o alfanı neynəməliyəm? Gəlməliyəm. Buradakı bucaq üçün tapsam neynəməliyəm? 2pi-dən alfanı neynəməliyəm? Çıxmalıyam. Düzdür mü? Gəlin, indi bunun üçün ümumi bir düstur verək biz. Necə verəcəyik? Bax. Mən ümumilə alfa bərabərdir arq z şəklində yazıram, yəni argumentidir z-in, eləmi? İndi yazıram, birinci rübdə olanda, birinci rübdə olanda nə baş verir? Alfa bərabərdir, mən də alfa ilə işarə edəm hamısını, da rahat olsun deyə, əslində argument z yazmalıyam olar yerinə. Bax, alfa nəyə bərabər olacaq? Sadəcə arq tangens B bölünsün A-ya. Bu modulda dəmişə, çünki mütləq qiymətçə tapırıq. Düzdür mü? Uzunluq da ona görə edirəm onu. Sonra ikinci rüb. İkinci rübdə olanda nə olar uşaqlar sizcə? Pi çıxır. Dedik də burada nə olacaq? Bu alfa bucağını tap, bu bucağı tapmaq üçün 180-dən alfanı inirə çıxıram da. Elə. Onda alfa bərabərdir nəyə? Pi çıxılsın. Arq tangens. B bölünsün nə? A. Aydındır. Sonra uşaqlar, üçüncü rübün bucağı olanda. Üçüncü rübün bucağı olanda. Alfa bərabərdir. Pi üstə gəlinsin. A tangens. B bölünsün nə? A. Başa düşdük burasında. Dördüncü rübün bucağı olsa nə olar? 2, 1, 2, A tangens B bölünsün. 2. Alfa bərabərdir. 2 pi çıx. A tangens. B bölünsün. A. İndi gəlin buna aid bir nümunə yazaq. Sonra başqa şeylər də var burada. Onları da izah edəcəm. Çünki ədədlər elə təkcə belə də olmur da. Bəzən sırf xəyali ədəd, sırf həqiqədət də ola bilir. İndi onları izah edəcəm. Hələ deməmişəm o anlayışlar sizə. Sırf həqiqədət nə deməkdir, sırf xəyali ədəd nə deməkdir. Baxın uşaqlar, tutaq ki, belə bir şey verirəm. Misal yazırıq da. Tutaq ki, z bərabərdir. Kök altında 2 çıxılsın, kök altında 2i. Elə mi? İndi deyirəm ki, bu ədədin nəyini tapın? Argument z bərabərdir suala. İndi biz nəyinə tapmalıyıq? Uşaqlar. Bunun x-i nədir? Müsbət, y-i nədir? Mənfi, elədir. X müsbət, y-i mənfi olanda neçəndi rübdür? Dördüncü rübdür, elədir. Onda alfa nəyə bərabər idi? 2 pi çıxılsın. A tangens. Kök altında 2 bölünsün, kök altında 2. O da 45 idi. Bu 1 eləyir. Arktangens 1. Tangens 1-i neçə dərəcədə alır? 45 dərəcədə. Olacaq neçə? 2 pi çıxılsın. Pi bölünsün nə?
4. O da neçə olacaq? 7 pi bölünsün 4. Başa düşdü necə? Deməli argumentimiz nəyə bərabər oldu? 7 pi bölünsün 4-ə bərabər oldu. Başa düşdük, tamam. Mahiyyət aydındır. Heç kimdə problem yoxdur ki, uşaqlar. Çox gözəl. İndi uşaqlar, bu hələ oldu nə bunun? Nisbətən asan forması da ilə. Yəni, biz ümumi hal üçün verdik düsturları. Amma həmişə ümumi hallar ödənməyə də bilir. Baxın uşaqlar, z bərabərdir a şə olarsa, belə ədədə deyirlər, sırf həqiqi ədəd. Daha doğrusu, sadəcə sırf sözünü deməyə də bilərik də. Həqiqi ədəd də deyə bilərik buna. Aydındır. Yəni, isi yoxsa həqiqi ədəddir də o. Elə deyil. Z bərabərdir mənfi... Tutaq ki, z bərabərdir nə olsa? B, i olsa, buna nə deyəcəyik? Sırf xəyali ədəd. İndi uşaqlar, bu hallarda argumenti tapmaq dəyişir artıq biraz. Baxın, tutaq ki, mən burdan sırf həqiqi ədəd yazıramsa, bu, məndə bu olur da, A olur, B-si 0 da onun, yoxdur. Elə deyil. Bu, bununla, argument bu bucaq deyildi. X oxu ilə arasında qalan bucağa biz argument deməmişik. Hə? İndi bu argumenti nədir bunun? Sıfıra bərabər deyilmi? Hə? Sıfır dərəcədə argumentdə nə olacaq? Sıfır olacaq. Başa düşdü necə? Başa düşdü mü? Yəni, indi bax burada yazacam nə? Ümumi halları yazırıq da. A böyükdür. Sıfır olanda argument Z ya da alfa yazaq da. Alfa bərabərdir sıfır olur. Aydındır? İkincisi, A kiçikdir sıfır olanda alfa nəyə bərabər olar bu dəfə uşaqlar? Deyil, bura. Bu bucaq bura olmur, mənfi olanda. Neçə dərəcədə onda bu bucaq? 180 dərəcə. Deməli, argument nəyə bərabərdir? Piyə. Başa düşdük necə? Çatmadı? Yox, bax, burada olanda sıfırdır bucağımız. İndi mən artırmışam axı, bunu gətirib burada, bu tərəfdədir indi, bax, buradadır. Burada olanda nəyə olacaq bu? 180 dərəcəli bucaq deyil artıq. X oxu ilə 180 dərəcəli bucaq əmələ gətirir də. Onda nədir? Pi. Yəni, tangens piyə baxmır da, sırf tangensə baxmırıq burada. Çünki tangens o təyin olunmur axı orada. Aydındır. Sonra uşaqlar, B-nin üzərinə şərt qoyuruq da. Hələ ki, bu iki halda B 0-da. B bərabərdir 0, B bərabərdir 0-dır burada. Elədir. İndi uşaqlar, üçüncü hal. A bərabərdir 0, B böyükdür 0 olsa. Nə baş verəcək? Harada olacaq bu? A-sı 0-dır, B-si var. Deyə bura olmur. 90 dərəcə. Neçə dərəcədir bura? 90 dərəcə. Deməli, alfa nəyə bərabərdir? Pi bölünsün 2-yə. Çatdı. Dördüncü hal nədir? A bərabərdir 0, B kiçikdir 0. Onda nə olacaq? Alfa bərabərdir 3, pi bölünsün 2. Başa düşdükmü? Məsələn, misal verəcək. Z bərabərdir. Kök altında 3, i ədədinin argumentini tapın. Nəyə bərabər olacaq bunun argumenti? Pi bölünsün 2-yə. Çünki niyə? B-si nədir onun? Müsbətdir. Deməli, hansı hal uyğundur? Bu hal uyğundur. Başa düşdük. Məsəl üçün, Z bərabərdir mənfi 13. Argumenti nəyə bərabər olacaq bunun? Pi-yə bərabər olacaq. Başa düşdük. Tam aydındır mı hamıya? Çox gözəl. Bu oldu nə? Kompleks ədədin modulu və argumenti anlayışları. Problem yoxdur ki, hələ ki. Sonra uşaqlar. Gəlirik kompleks ədədin trigonometrik şəklinə və müavir düsturuna. Kompleks ədədin trigonometrik şəkli və müavir düsturu. Çox önəmli düstur əslində bu. Bu çox da maraqlı əlaqədir əslində. Uşaqlar, kompleks ədədin z bərabərdir a plus b i kompleks ədədində. Modulda z nə idi? Buna bir dənə r deyək. Adlandırıram sadəcə. Başa düşdük. Bu da bərabərdir nəyə? Kök altında a kvadrat plus b kvadratına. Elə. Bir də alfa bərabər idi nəyə? Argument z. Z-in argumentinə. Elədir. Onun tapılması qaydalarında baxmışıq.
İndi kompleks ədədin trigonometrik şəkli bax budur. Eğer vurulsun kosinus alfa üstəgəlinsin i sinus alfa. Buna deyir ki nə? Kompleks ədədin trigonometrik şəkli. Yadınıza qalar, çalar. Başa düşülməmiş şey var mı bunda? İndi bunu necə tətbiq edək? Bax məsələn, misal yazıram. Məsələn, nə yazar? Z bərabərdir mənfi 1 üstə gəlinsin kök altında 3 i. Adı yazılır Z deməmişdir. Yoxsa R-dir. R-r. Yəni modulda Z-dir də o. İndi deyirəm ki, bunun trigonometrik şəklini tapın. Trigonometrik metrik formada göstərin. Göstərin. İndi bunu necə trigonometrik formada göstərək? Önəmli olan budur. Necə edək? Birinci nəyi tapmalıyam? Modulunu tapmalıyam. Modulda Z. R bərabərdir modulda Z. O da nəyə bərabərdir? Kök altında 1, üstə gəlsin 3. Neçə eləyir bu? 2. Bir də alfanı tapmalıyıq. Alfa neçə eləyəcək? Bax, x-ı mənfidir, y-ı nədir? Müsbət. Neçə cürü bu bucağıdır? X mənfi, y-ı müsbət. İkinci cürü. Belə. Argument nəyə bərabər idi ikinci cürdə? Pi çıxılsın. Arq tangens. Elə deyildi. A sol. Pi çıxılsın. Arq tangens. Nə olacaq burada? B bölünsün A. Yəni kök altında 3 bölünsün nə? 1. O da pi çıxılsın. Nə olacaq burada? 60 dərəcə alır. Kökdə 3-ü neçə dərəcədə alır? 60 da. Pi bölünsün nə? 3. O da bərabərdir. 2 pi böl. 3 razısınız bundan? İndi bunu trigonometrik formada yazın desək nə yazacaq? Z bərabərdir. 2 vurulsun. Kosinus 2 pi böl 3. Üstə gəlinsin. İ sinus 2 pi böl 3. Yadınıza qalar uşaqlar bu. Hə? İndi bu oldu bizə trigonometrik forma. Kompleks ədədlərin trigonometrik forması. Moore düsturunda nə deyir? Tutaq ki, bu misalı verir mənə. Z bərabərdir. Mənfi 1. Elə eyni şey yazacağım ki, rahat olsun da. Artıq biz onu seni tapmışıq. Moore'un argumentini tapmışıq. Z bərabərdir. Mənfi 1 üstə gəlinsin. Kök altında 3. İ'nin üstündə nə yazıram? 24. Deyirəm ki, bunu hesabla. Aydın mı? İndi Moore nə deyir? Deyir ki, trigonometrik formada verilmiş. Trigonometrik formada. Qayda kimi yazmadı, yazmayaq bunu. Sadəcə başa salmaq üçün deyirəm. Trigonometrik formada veriləndə, tutaq ki, bax, A plus B İ'nin üstündə N. Belə bir şey verir. Bunu trigonometrik formaya çevirəndə, R'in üstündə N vurulsun nə olmalıdır əslində? Kosinus alfa, üstə gəlinsin İ sinus alfanın üstündə nə? N. Moore deyir ki, R üstündə N-i saxlayaq olduğu kimi, onunla işimiz olmasın. Amma bunu qüvvətini argumentə vuracaq sadəcə. Başa düşdünüz necə? Yəni bu nəyə çevriləcək? Kosinus N vurulsun alfa, üstə gəlinsin İ sinus N vurulsun alfa. Aydındır mı? Çətindir. Yəni sadəcə qüvvətdə olanı nəyə vuracaq? Argumentə vuracaq. Vəssalam. Başa düşdünüz? İndi gəlin bizim misalımıza onu tətbiq edək. Buna tətbiq edək onu. Bunun trigonometri şəkli buradaydı da, elədir. Neticə olacağında Z üstündə 24 bərabərdir. 2-nin üstündə 24 vurulsun. Neçə? Kosinus 24 vurulur. Kosinus. İndi bunu 24-də vurmalıyam, bunu da 24-də vurmalıyam. Elə deyil. Bu neçə olacaq? 2 pi bölünsün 3-ü vururam 24-də. Sinyalinsin i sinus. 2 pi bölünsün 3-ü vururam nəyə? 24-də. Bu da bərabərdir. 2 üstündə 24 vurulsun. Bunlar kosinus 16 pi. Üstə gəlsin i sinus 16 pi. Uşaqlar, i 16 pi sinuslu 0-a çevirir. Kosinusu da nəyə çevirir? 1-ə. Deməli, bu nəyə bərabər imiş? 2 üstündə 24-ə bərabər imiş. Gördünüzmü nə rahat şəkildə tapdıq? Amma belə tapmağa qalsaydı, gərək biz bunun 24-cü dərəcədə nəyini tapardıq? Qüvvətini tapardıq. Başa düşdünüz nə dediyimi? Aydın mı tam? Bax, Moore düsturu bizə bunu deyir.
Tam aydındı. Bak bu düstura değiller, muhabır düsturu. Muhabır. Düsturu. Meşhur Fransız riyaziyatçısı muhabır. Bu kişinin hakkına girmeyekte adını gel. Yani ben bildiğim kadarıyla Fransız olmalı. Ama çok meşhur riyaziyatçıdır. Görün bizi ne boyda zahmetten kurtarıp. İndi uşaqlar, ədədlər trigonometrik formada veriləndə onların hasilini tapmaq, bir də nisbətini tapmaq da mümkündür. Aydındır mı? Bunun üçün nə edirik uşaqlar? Bax, tutaq ki, Z1, bunu ayıraq buradan. Z1 bərabərdir, R1 vurulsun, kosinus alfa 1, üstə gəlinsin, i sinus alfa 1 yazıram. Z2 bərabərdir. R2 vurulsun, kosinus alfa 2, üstə gəlinsin, i sinus alfa 2 yazıram. İndi uşaqlar, aşağıdan yazıram, Z1 vurulsun, Z2-ni eləyək, tapaq. Z1 vurulsun, Z2, birincisi. Uşaqlar, modullar bir-birinə vurulur, yəni R1 vurulsun, R2. Argumentlər toplanır, yəni olacaq nə? Kosinus alfa 1 üstə gəlinsin, alfa 2 üstə gələk, i sinus alfa 1 üstə gəlinsin, alfa 2. Yadınıza qalar bu. Başa düşdük mü nə bilir? Yəni, muhabırda da belədir. Fərqi yoxdur. Yani, muhabır düstur əslində bunun ümumiləşmiş alıb da. Yəni, L1 üstə N vurulsun, L2 üstə 2. Elə bil ki, mən məsələn trigonometrik formada göstərirə. Elə deyil. Mən bunu N sayda yazsam, N dənə alfa toplamış olacağım da. Eyni şeyi N dəfə toplamış olacağım, olacaq N2. Başa düşdünüz necə? Yəni orada burdan alır əslində. Elədə n alfa 1 üstə gəlir, n alfa 2 elə olur da. Yəni. N dəfə toplasan hə. İndi uşaqlar, bölmə olanda z1 bölünsün nə? Belə yazaq da z2. R1 bölünsün r2 olur. Vurulsun, argumentlər yenə çıxılır. Burada toplanır da burada çıxılır. Kosinus alfa 1 çıxılsın, alfa 2 üstə gəlir i sinus alfa 1 çıxılsın, alfa 2. Uşaqlar, bir dənə şey də deyim bu başdan. İki dənə incəlik var kompleks ədədlərdə. Çox önəmli şeylərdə əslində. Birincisi, trigonometrik şəkildə burada arada minus verilə bilməz. Argument mənfi qala bilər. Yəni, mənfi nəsə də olsun da. Əslində, olmamalıdır mənfi. Yəni, tutaq ki, mənfi pi bölə 2, nə belə bir şeylər olur burada. Biliriz necə? Yəni biz orada argumenti nə götürürüksə götürək, arktangens hansarı alıb da qiymətləri alır. Mənfi pi bölə 2 ilə müsbət pi bölə 2 arasında qiymətləri alır. Biz də hər dəfəsində ya pi-nin üstünə gəlirik onu, ya da pi-dən çıxırıq. 2 pi-dən çıxdığımıza görə heç vaxt o mənfi ola bilmir. Aralarında da mənfi işarə ola bilməz onların. Başa düşür necə? Tam aydındırmı nə dediyim? Yəni o ikisinin arasında işarə mənfi ola bilməz. Başa düşdük. Verəcəksiniz də baxacaqsınız ki, a yəni, trigonometrik formadan cəbri formaya keçirəndə qiymətini yazıb yerinə. Baxacaqsınız, eyni şey alınır. Amma arada mənfi verib. Başa düşsünüz necə? Bu ola bilməz. Çatdı, o trigonometrik forma deyil. Aydın mı elə deyim? Nisbətdə onu qoşmadan tapsaydım, eyni cavablanlardır. Trigonometrik formada daxı bu. Qoşma olmaz burada. Olar, amma yenə eyni şey gəlib çıxacaq. Hə, eyni şey. Hə, biraz yolumuzu uzadacaq, amma eyni şey gəlib çıxacaq. İndi uşaqlar, bir də məsələn, bir dənə nümunə verim, siz mənə onu deyin də. Biraz da siz fikirləşin də. Hə? Tutaq ki, Z1 bərabərdir. 5 üstə gəlinsin 7i. Z2 bərabərdir. Mənfi 2 çıxılsın 3i. Hansı böyükdür bunlardan? Mənim uzunluğunu tapmıyorum ki. Başqa fikir? Kimin nə fikri var? Hansı böyükdür? Hı-hı. Yox, biz uzunluqdan danışmırıq. İki kompleks ələdə müqayisə eləməyə çalışırıq. Hansı böyükdür? Birinci. Yox. Uşaqlar, qeyd yazın özünüz üçün. Kompleks ələdlər müqayisə olunmur. Tamam. Hə? Çünki kompleks ələdlər, hər bir kompleks ədəd, qəşən sualdır, niyə müqayisə eləmirik onları? Çünki kompleks ələdlər vektordur. Və siz fizikadan da keçmirsiniz. Vektor nədir sadəcə? İstiqamətlənmiş düz xətt.
onları müqayisə eləmək olmaz. Uzunluqlarını müqayisə eləyə bilərik. Biz də modullarını müqayisə eləyə bilərik. Aydın ama. Ama kompleksdə təkcə modulu ilə təyin olunmur, həm də nə ilə təyin olunur? İstiqaməti ilə təyin olunur, yəni argumenti ilə təyin olunur. Başa düşdünüzmü necə? Yəni ona görə biz onları nə eləyə bilmərik? Müqayisə eləyə bilmərik. Əgər onların xəyali hissələri sıfıra bərabər olarsa, onda onlar həqiqətlər olurlar və həqiqətləri müqayisə eləmək olur. Amma kompleks ədədlər özləri özlüyündə müqayisə oluna bilməzlər. Tam aydındır? Yoxdur ki, heç kimdə problem. Bu bizdə oldu kompleks ədədlər. Ümumi halda kompleks ədədlərin izahı. Başa düşdünmü tam? Çətin bir şey var? Məncə ki, yoxdur.